Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. 2021-ci ilin döyüş hazırlığı planına uyğun olaraq, zirehli transportyorların ekipajları döyüş vərdişlərini təkmilləşdirir. Bu barədə Oxu 24 Komma Müdafiə Nazirliyindən məlumat verilib. Ümumqoşun poligonlarında keçirilən təlimlər zamanı bölmələrin şəxsi heyəti STR ekipajları ilə qarşılıqlı əlaqədə müxtəlif döyüş tapşırıqlarını uğurla icra edir. Azərbaycan Respublikasında mətbuat sahəsində uzun müddətli səmərəli fəaliyyətinə görə Aslan Əhmədoğlu Aslanov 1-ci dərəcəli vətənə xidmətə görə ordeni ilə təltif edilib. Oxu24.com xəbər verir ki, bununla bağlı Prezident İlham Əliyev sərəncam imzalayıb.